Sevirsə, deməli qısqanır ifadəsini tez-tez eşidirik. Qısqancılığı sevgi adlandırırlarsa da, bu xüsusiyyət əslində inamsızlıq və yaxud özününkiləşdirməyin ifadəsidir. Düzdür, bütün insanlar sevdiyi insandan vəfa, sədaqət gözləyir, amma bütün insanlar, istər kişi istərsə də qadın olsun, sevdiyi insanı itirməkdən qorxur. Lakin mütəxəssislər bildirirlər ki, qısqancılıq sahib olmaq hissindən yaranırsa, burada sevgidən söhbət gedə bilməz. Həmçinin qısqancılıq hissini yaşayan insanlar daxili dünyalarında çatışmazlıq duyğusu ilə yola getməyə çalışırlar. Belə halda isə ailədə xoşa gəlməz hallar yaranmağa başlayacaq. Qısqancılıq əslində özgüvən əksikliyindən yaranır. Çünki əgər biz partnyorumuzu qısqanırıqsa və bu qısqancılığın da əslində norması var. Bəzi normal qısqancılıq, yəni yüngül qısqancılıqlar insanı yaxşı hiss etdirir. Yəni bu qısqancılıqlar mənimsəmə, yəni sahiblənmə duyğusundan gəlir. Amma elə də var ki, insanın həyatını qısıtlayır. Məsəl üçün qısqancılıq adı altında psixoloji, fiziki şiddət görən çoxlu sayda qadınlar var. Hansı ki, məsəl üçün işləməyə icazə vermir və ya da çölə çıxmağa icazə vermir və bunun adına da qısqancılıq deyilir və bu qısqancılıq da sevgiyə yozur. Əslində bu sevgi deyil. Bu toksik bir davranışdır. Psixoloq bildirir ki, qısqancılıq uşaqlıqda yaranır. Əsas səbəbini uşaqlıq illərində axtarmaq lazımdır. Azyaşlı uşaqlarda görünən qısqancılıq ümumiyyətlə 2-5 yaş arasında ailəyə yeni gələn körpələrlə ortaya çıxır. Uşaqların münasibəti çox vaxt da valideynlərin ayrı seçkiliyi ilə əlaqədardır. Valideynlərdən biri ya da hər ikisi bəzən uşaqlardan birini özlərinə daha yaxın hiss eləyirlər və ya birinin daha ağıllı, daha qabiliyyətli olduğunu düşünürlər. Bu düşüncələr bilərək ya da bilmədən uşaqlarla olan münasibət lərdə öz əksini tapa bilər. Əgər bir oğlan və yaxud da qız ailədə müşahidə edirsə ki, atasında qısqancılıqlar var. Anasına qarşı və yaxud da bacısına qarşı hər hansısa bir qısqancılıq dediyim qısıtlama deyən, qısıtlama, yəni mənfi qısqancılıq varsa, müşahidə yolu ilə özünə keçirə bilər. Bundan da əlavə, əgər uşaqlıq dönəmində uşaqlar arasında ayrı seçkilik olursa, məsəl üçün, qız uşağına daha çox dəyər verilir, sevgi verilir və bunda oğlan qısqancılıq hiss eləyə bilər və gələcəkdə də bu duyğusunu, bu travmasını basdırmaq üçün öz həyat yoldaşını qısıtlamaya başlaya bilər ki, çünki düşünür ki, qadınlar daha önəmlidir və bunu basdırmaq üçün onu qısıtlaya bilər. Yəni, bir növ qısqancılıq eləyə bilər. Və yaxud da əksinə, əgər uşaq vaxtlarından oğlan uşaqlarına daha çox dəyər verilibsə, daha əl üstündə tutulubsa, qızlar bundan qısqancılıq yarana bilər. Araşdırmalara görə qısqanc insanlar 10-15 il daha az yaşayırlar və bu cür insanlar hipertoniya, ürək-damar xəstəliklərindən əziyyət çəkir, həmçinin təxminən 60-65 yaşında vəfat edirlər. Təbii ki, istisnalar azdır. Qısqancılığın həddi müxtəlifdir. Belə ki, sivil ölkələrdə yaşayan insanlarda qısqancıların sayı çoxdur. İnkişaf etməmiş ölkələrdə isə seksual inama əhəmiyyət vermirlər. Qadınlar kişilərə nisbətən daha qısqanc olurlar. Kişilərdə bu his ağır və qətidir. Lakin onlar 2 dəfə artıq xəyanət eləyirlər. Şahnur Qasımova, Səbuhi Mustafayev, STV Xəbər.